Cəlilabad rayon elektrik şəbəkəsinin satış rəisi Maarif Novruzov mənim qapıma gəlib mənə bildirmişdir ki, Kamran, sənin bu qədər yazı pozundan sonra Həbib Məmmədovu heç kimsə işdən çıxarmayacaq. Cəlilabad rayon sakini Kamran Ağayev kanalımıza müraciət edərək bildirib ki, o, Azərişik Açıq Səhmdar Cəmiyyətinin Cəlilabad rayon şöbəsindən şikayətçidir. O iddia edir ki, idarənin müdür mavini Həbib Məmmədov heç bir səbəb göstərmədən onu işindən azad edib. Şikayətçi bildirir ki, işdən azad olunmasının arxasında dəfələrlə Cəlilabad İşıq İdarəsində baş vermiş qanunsuzluqları aşkar etməsi dayanır. Kamran Ağayev əlavə edib ki, Energetika Naziri Pərviz Şahbazovun qəbulunda olarkən Cəlilabad İşıq İdarəsinin rəisi Maarif Novruzov və onun müavini Həbib Məmmədovun korrupsiya hərəkətləri yeyinti halları haqqında məlumat verib və bundan sonra onun üzərinə hücumlar daha da artıb. Bu, sonda Kamranın Cinayət Məcəlləsinin 147.2-ci maddəsi ilə məhkəməyə verilməsi ilə nəticələnib. Ağır ailə şəraiti olan ailəsində yalnız özünün işlədiyini bildirən Kamran Ağayev, ölkə rəhbərliyindən və şəxsən ölkə başçısından ona bu problemin həll olunmasında və haqqın bərqərar olmasında yardımcı olmasını xahiş edir. Mənim şikayətim Cəlilabad rayon Azərişıq İdarəsinin satış rəisi Məmmədov Həbib Quluoğlundandır. Məmmədov Həbib Quluoğlu mənimlə 3 ildir ki, apardığı düşmənçilik, ədavəti, şəxsi qərəzdinə, prinsipinə görə 3 ildir mənimlə məni işləməyə imkan vermir. Sonuncu dəfə Həbib Məmmədov mənim işimdə heç bir nöqsan olmadığı halda mən işimi doğru, dürüst qanuna, qanunçuluğa söykənib işimi düzgün apardığım üçün Həbib Məmmədov mənə heç bir xəbərdarlıq olunmadan, heç bir töhmət verilmədən 01.07.2019 tarixində qeyri-qanuni mənim əmək müqaviləmə xitam verdirib. Halbuki mən 28.06.2019 tarixindən Cəlilabad rayon xəstəxanasında səhhətimlə əlaqədar əmək qabiliyyətinin olmaması haqqında xəstəxanada yatmışam. Həbib Azərişik ASC-nin Cəlilabad rayon şəbəkəsinin satış rəisi Həbib Məmmədov mən işimdən qeyri-qanunu azad etdirdiyi üçün mən də Həbib Məmmədovun Cəlilabad rayonunda vəzifəsindən sui-istifadə edib saxtakarlıq etməsi, korrupsiya əməlləri ilə məşğul olması, Cəlilabad rayonunda yerləşən qeyri-əhali sektoruna aid olan Cəlilabad rayonu üzrə kəndə yerləşən Furqan mebel fabrikinə sağazdan kənar qeyri-qanuni xətt verməsini aşkar etdirdim. Sonra Cəlilabad rayon Cavadxan küçəsində yerləşən Sara Xatun Şarlıq sarayına böyük uçot qanun pozuntusu faktını aşkar etdirdim. Daha sonra Cəlilabad rayonu Alar kəndində yerləşən Alar Market adlı ticarət obyektinə Həbib Məmmədov başqa bir insanın adında olan kəndli fermer təsərrüfatına aid olan elektrik sayğacını qeyri-qanuni gətirib həmən marketə quraşdırmışdır. Mənim bütün dövlət qurumlarına etdiyim şikayət ərizələrindən sonra avqustanın 20-sində Azərbaycan Respublikasının Energetika Naziri Pərviz Şahbazovun şəxsən qəbulunda oldum. Pərviz Şahbazov məni qəbul edərkən Həbib Məmmədovun vəzifəsindən sui-istifadə edib dövlət əmlakın talanması, xaraba viran qoyması haqqında faktları şəxsən cənab nazirə çatdırdım. Daha sonra mən cənab nazirə bildirdim ki, cənab nazir, mən işimdən qeyri-qanuni azad olunmuşam. Nəzərdə çatdırım ki, mənim evimdə olan ağır xəstə, atam-anam işsiz, bir tək mən işləyirdim. Həbib Məmmədovun zülmündən, bütün tapdalanan haqqımdan, hüquqlarımdan Həbib Məmmədov mən qeyri-qanuni işimdən azad etdirməyim haqqındaca Energetika Nazirinə şəxsən bildirdim. Energetika Naziri Pərviz Şahbazov mənə öz növbəsində bildirdi ki, əgər Həbib Məmmədovun sən təqdim etdiyin qanun pozuntularından biri bir fakt əksini taparsa, Həbib Məmmədovu heç kimsə vəzifədə saxlaya bilməz, onun haqqında adət üzrə araşdırma aparılıb tədbir görüləcək. Energetika Naziri Pərviz Şahbazovun xüsusi tapşırığı əsasında mənim şikayətlərimin obyektiv, şəffaf araşdırılması üçün Energetika Nazirliyinin Enerji Tənzimləməli Agentliyinin səlahiyyətli nümayəndəsi Elçin Qocayev rəhbərliyi altında yoxlama komissiyası təşkil olundu. Mənim iştirakımla obyektlərə baxış keçirilən zaman bütün bu faktlar öz əksini tapdı. Amma bu günə qədər olsun, mənə heç bir dövlət qurumundan etdiyim haqlı şikayətlərə rəsmi cavab verilməyib. Azərişik Açıq Səhmdar Cəmiyyəti bu gündə susma mövqeyində durub.
mən işimdən qeyri-qanuni azad olunmağım haqqında mənə işimdən qeyri-qanuni azad olunmağım haqqında Cəlilabad rayon məhkəməsinə bu haqqında iddia qaldırmışam. Əfsuslar olsun ki, mənim iddia ərizəm 2 aydır ki, baxılmamış kimi saxlanılır. Hər gün get-gəldəyəm mən. Mənim bu faktları bütün dövlət qurumlarına çatdırdığımdan sonra Həbib Məmmədov məni Cəlilabad rayon məhkəməsinə Azərbaycan Cinayət Məcəlləsinin 147.2-ci maddəsi ilə Cəlilabad rayon məhkəməsinə xüsusi ittiham qaydası ilə vermişdir. Mən buradan səslənirəm ölkə rəhbərliyinə. Cənab Prezident, xanım Mehriban Əliyeva, cənab Baş Prokuror Zakir Qaralov, Azərbaycan Respublikasının Hüquq Məhkəmə Şurasına, Konstitusiya Məhkəməsinə, bütün dövlət qurumlarına səslənirəm. Həbib Məmmədov, Həbib Məmmədovun zülmündən, Həbib Məmmədovun mənim başıma gətirdiyi bu haqsızlıqlara, öz başlanıqlara artıq cana doymuşam. Xahiş edirəm, mənə qəbul edin. Həbib Məmmədovun bundan da böyük, daha qanun, böyük qanun, qanun pozuntuları, dövlətə vurulan küllü miqdərə ziyanları, məndə faktları var. Həbib Məmmədov məni qeyri-qanuni şərlədib, həbs etdirmək istəyir. Cəlilabad rayon elektrik şəbəkəsinin satış rəisi Marif Novruzov mənim qapıma gəlib, mənə bildirmişdir ki, Kamran, sənin bu qədər yazı pozundan sonra Həbib Məmmədovu heç kimsə işdən çıxarmayacaq, sən bu yollardan əl çək, sən yazı pozundan heç nəyə nail ola bilməyəcəksən. Cənab Prezident, sizə səslənirəm, əgər mən qeyri-qanuni həbs olunaramsa, mənim evimdə olan ruhu xəstəmə, ailəmə heç kimsə gətirib çörək verməyəcək. Onun üçün də mənim ailə vəziyyətim nəzərə alıb, sizdən xahiş edirəm, Həbib Məmmədovun bu qurduğu məkirli oyunlarına, mənim başıma gətirilən haqsızlıqlara, öz başlanıqlara, zülümlərdən sizə sığınıram. Xahiş edirəm, mən bir Azərbaycan vətəndaşı olaraq mənə sahib çıxın. Azərişik Açıq Səhimdar Cəmiyyəti və Cəlilabad rayon məhkəməsi məni adamsız, arxasız, yiyəsiz bilib, məni qeyri-qanuni 3 il müddətində azadlıqdan məhrum etmək istəyirlər. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.